Ben suallar istedim, verim sana. Değil ki, dinleyiciler de suallarına cevap olsunlar. Səmimi olarak. Nəticə səni qan etmir. İstəyirdim ki, Almanya'dan təhsil alayım. Bəzən üstə seçmişdim 6 dənə. Onlara görə AES lazım idi. Və onlar qoyulan bağlı kesə bilirim. Çox şükür ki. Minimal kesim bağlı. Bəli, minimal kesim bağlı. Bir çox mərkəzlərə müraciət edəmiyorlar. Niyə görə bəs seçimin quralıdır? Yəni ilkin olaraq AES başlamışdan qabaq bir neçə kursa müraciət etmişdim. Amma onlar çoxsa intermediyetdən, pre-intermediyetdən başlamaq təfsir gördülər. Mənim səviyyəm elementar olduğu üçün mənə say çıxımda qalantı vermədilər başlamağa. Ona görə də mən də bu kursu seçdim. Sizdən qalantı aldım ki, bu say içində minimum istədiyim səviyyə başlayacağım. Speaking sualları nedir? Bizim keçdiyimiz sualları, fərqli sualları idi. Speaking-də qarşılaşdığım sualların hamısını əvvəlcədən praktis eləmişdir. Yəni, buna görə çox çətinlik çəkmədi. Yəni, sualları artıq vermədən qabaq nə verəcəyini bilir. Yəni, çoxsuna cavabı əvvəlcədən verilməm hazır etdi, daha rahat keçdi. Writing mətnləri bizim işlədiyimiz mətnlər kimi idi, yoxsa fərqli bir metodla qarşılaşdığım imtihan dərsində? Yəni, əslində eyni mətnlər idi. Yəni, nə keçmişdi, hamısı eyni düşdü, struktur olaraq yazmaq lazım idi. Mən çalışdım, əlimdən gəldiyimdə yaxşı yazdım. Yəni, maksimum nə qədər öyrənmişsən, sən onu tədbiq etməyə çalışdın. Okey. Listening, reading-dəki təbii ki, fərqli-fərqli zor olmalıdır, amma test yanaşması, test etmə üsulu, yəni dərs əsasında işlədiyi şeylərlə eyni tip metodla qarşılaşdın. Bəli, necə hazırlaşmışdıqsa, dərsləri necə praktisi edirsə, necə imtihan edirsə, eyni sevdi, yəni fərqəsinə qoydur. Sadəcə bəs dediyim kimi vaxt az idi deyə daha çox çalışmaq lazımdır bəs. Yəni ilkin olaraq elmin təsəvvəsində başlamışdım. Və məqsəd minimum 5-5 yıl var idi. Yəni minimum səbəbə ulaşdım. Sizin sayəsə çox sağlam. Bəs həyal nə kimi dəyişiklik eləmək istəyərdim? Həllid olsaydı o zaman? Yəni imkanım olsaydı, yəni daha çox zamanım olsaydı. AES imtahanlarının sınaqlarında iştirak edərdim. Çünki birbaşa imtihana girmək daha stresli, daha həyatlandırır. Əgər əvvəlcədən 1-2 sınava görə istəyirdim, yəni daha çox hazırlaşsaydım, daha yaxşı nəticə edə bilərdim. Çünki stresimi düzgün edə bilərdim. Hər bir halda sənə uğurlar, çəkinmədən gəldin, iştirak edin.